Sərtləşdirilmiş xüsusi karantin rejiminin tətbiq olunan şəhər və rayonlar üzrə bir dəfəlik ödəmə 190 manat almaq hüququ qazanan vətəndaşlara ödəniş yaxın vaxtlarda ediləcək. Milli Ağac bildirir ki, bu fikirləri Qazi Taza açıqlamasında Əmək və Əhalinin Sosial Müdafiə Nazirliyinin rəsmisi Əsmər Nəzmətdin qızı bildirib. O bildirib ki, yaxın günlərdə ödəmələrin verilməsinə başlanılacaq. Vəsait iyul ayı üzrə bir dəfəlik ödəməni almaq üçün banklar tərəfindən verilmiş bank kartlarına köçürüləcək və bu barədə onlara rəsmi məlumat göndəriləcək.